SOKAR-ın Azərqaz İstehsalat Birliyi tərəfindən Quba rayonunun Ərməki və Güney Məhəllə kəndlərinin qazlaşdırılması işi yekunlaşıb və abonentlərə mavi yanacağın verilməsinə başlanılıb. Sentyabrın 5-də yaşayış məntəqələrində ilk dəfə təbii qazın verilməsi münasibəti ilə Ərməki kəndində keçirilən mərasimdə rayon icra hakimiyyətinin və Azərqaz İstehsalat Birliyinin nümayəndələri, ziyalılar, eləcə də kənd sakinləri iştirak ediblər. Ərməki kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 160 metr polietilen boru ilə daşıyıcı xətt çəkilib. Bununla yanaşı 7482 metr müxtəlif diametrli metal borularla paylayıcı və məhəllə daxili qaz xətləri çəkilib. Bütün mənzillərə qaz sayğacları quraşdırılıb. Kənddə 143 abonent ilk dəfə mavi yanacaqdan istifadə etməyə başlayıb. Güney məhəllə kəndinin qazlaşdırılması üçün isə ümumi uzunluğu 8319 metr qaz xətti çəkilib. Bu yaşayış məntəqəsində 75 abonent ilk dəfə mavi yanacaqdan istifadə edəcək. Mərasimdə çıxış edənlər yaşayış məntəqəsinə təbii qazın verilməsi münasibəti ilə sakinləri təbrik ediblər. Bildirilib ki, regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramlarına uyğun olaraq, Respublikanın digər şəhər və rayonları kimi Quba rayonunun yaşayış məntəqələrinin qazlaşdırılması istiqamətində də ardıcıl tədbirlər həyata keçirilir. Kənd sakinlərini təbrik edən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev sakinlərin diqqətini çatdırıb ki, rayonun bütün kəndlərində sakinlərin sosial rifahının yaxşılaşdırılması istiqamətində bundan sonra da bir çox işlər görüləcək. Ölkəmizdə əhalinin mavi yanacağa təmin olunması istiqamətində böyük işlər görülmüşdür. Artıq Respublika üzrə yaşayış məntəqələrinin 95% təbii qazla təmin olunmuşdur. Ölkə üzrə mavi yanacaqla təmin olunma sahəsindəki uğurlar bir tərəfdən əhalinin rahatlığını təmin edir, digər tərəfdən isə meşələrin qırılmasının qarşısını alır və ekologiyanın qorunmasında mühüm əhəmiyyət kəsb edir. Kənd ağsaqqalları kəndlərə təbii qazın verilməsi ilə daha bir problemlərinin öz həllini tapdığını bildirərək, bu işdə əməyi olan hər kəsə öz təşəkkürlərini bildiriblər. Bugündən kənd sakinlərimiz daha bir rahatlıq tapacaq. Evlərində mavi qazdan istifadə edəcəklər. Həyat tərzlərini bir qədər də yaxşılaşdıracaqlar. Təbii qazdan istifadə rahatlıq olmaqla bərabər, həm də ekoloji cəhətdən yaşıllıqların qorunub saxlanılmasına təminat verir. Çıxışlardan sonra rayon icra hakimiyyəti başçısının və Xaçmaz Regional Qaz İstismar İdarəsinin rəisinin iştirakı ilə qaz xəttinin açılışını bildirən məşəl alovlandırılıb. Kəndə təbii qaz verilib. İnşallah toylar, toy yeməklər və xərclər hazırlayasınız bu gözəl şeyləri. Yəni sosial obyektlər bununla qutarmı, davamlı olur. Bugün biz çox sevinirik ki, bizə qaz çəkilib. Bugünəcən çətinliklərimiz olurdu. Qonaqlı qaralı evdir. Özümüz üçün də, qonaqlarımız üçün də çətin olurdu. Bu da böyük bir tarixi hadisə deyərək. Nədən tarixi hadisəliyi? Birinci ev məişət şəraitində qadınlarımızın, bacılarımızın əməyinin yüngülləşdirilməsi, təmizlik, səliqəlik. İkinci, ekologiyanın qorunması. Bu da böyük bir işdir. Buna görə də mən bugünkü işin təşkilində, qazın açılışında iştirak edən bütün hər kəsə, başda Prezidentimiz İlham Əliyev cənablar, icra hakimiyyətimizin başçısı Ziyəddin müəllim, və bu qazın çəkilişində iştirak edən texniki, mühəndis, sıravi işçilərin hamısına öz minnətdarlığımı bildirirəm.